Hər vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi İksal İnternet Televiziyasının efirindən salamlayıram. Əziz tamaşaçılar, xatırlatmaq istəyirəm ki, bugünkü həm söhbətimiz Milli Məclisin deputatı Vüqar Bayramovdur. Vüqar müəllim, xoş gördük sizi. Vüqar müəllim, artıq hər kəsə məlumdur ki, cənab prezident İlham Əliyev istər hərb sahəsində, istərsə siyasi, eyni zamanda iqtisadi sahədə böyük uğurlar imza atıbdır və bunun sayəsində bugün Azərbaycan regionda lider dövlətə çevrilibdir. Mən 19 ildə iqtisadi sahədə uğurlarınızdan danışmaq istərdim. Sizin fikirləriniz bizə və tamaşaçılarımız üçün çox maraqlı olardı. Buyurun. Əvvəla sözü ilə qeyd etmək istərdim ki, Azərbaycanın əldə etdiyi uğurlar və eyni zamanda 19 ildə Azərbaycan iqtisadının inkişafı birbaşa təməli milli lider tərəfindən qoyulan iqtisadi strategiyanın əsasında mümkün oldu. Mən çox qısa olaraq xüsusilə ötən əsrin 90-cı illərdə əvvəllərdə Azərbaycan iqtisadiyyatının kifayət qədər problem içində olduğunu və milli lider hakimiyyətə qayıtdıqdan sonra ilk növbədə tənəzzülün aradan qaldırılması ilə bağlı fəaliyyətlərin həyata keçirildiyi və daha sonra isə stabilləşmə mərhələsini qeyd etmək istəyirəm. Çünki əslində biz 2003-cü ilədə milli lider tərəfindən həyata keçirilən iqtisadi strategiyanın əsasında iqtisadiyyatın stabilləşməsini müşahidə etdik. Yəni biz əslində Azərbaycan iqtisadiyyatının müstəqillik dövründə mərhələlər bölsək və qiymətləndirsək, təbii ki, birinci mərhələ iqtisadiyyatda tənəzzüldür. Bu, xüsusən 90-cı illərdən əvvəlində müşahidə olunmağa başladı. Daha sonra milli liderin rəhbərliyi ilə tənəzzülün aradan qaldırması ilə bağlı həyata keçirilən tədbirlər, yəni tənəzzülün və ötürdüyü iqtisadi böhranın cilovlanması, bu hansı ki, 90-cı illərin sonunda artıq öz bəhrəsini verdi, xüsusən 97-ci illərə etibarən biz ötən əsrin bunun iqtisadiyyata təsirləri müşahidə edib daha sonra və iqtisadi stabilləşmə. İqtisadi stabilləşmə mərhələsi həm də möhtərəm cənab prezidentin hakimiyyəti illərində son 19 ildə iqtisadi inkişaf və daha sonra isə sürətli iqtisadi inkişaf üçün bir baza rolunu formalaşdırdı. Təbii ki, biz 19 ilin iqtisadiyyatına diqqət edirsək, həm ümumdaxili məhsulda, həm büdcə gəlirlərində kəskin artımlar var və nəzərə almaq lazımdır ki, büdcə gəlirlərində artım hətta 10 dəfədən artıqdır. Bu, ona xəbər verir ki, Azərbaycanın fiskal gəlirləri ölkəyə daxil olan valyuta nəzmində məhz 19 ildə biz ciddi artımları müşahidə etdik. Yəni, əslində, nəzərə alsaq ki, son illər, o cümlədən 2023-cü ilin dövlət büdcəsi manat ifadəsində müstəqillik dövrünün ən böyük büdcəsi oldu. Yəni, biz əslində, büdcə artdıqca fiskal gəlirlərimiz və fiskal xərclərimiz artdıqca biz iqtisadiyyatın təsirlərini müşahidə edirik. Baxımdan, cənab prezidentin hakimiyyətdə olduğu son 19 ili qiymətləndirsək, xarakterizəsək, təbii ki, birinci mərhələdə xüsusən də ölkəyə neft gəlirlərinin daxil olması fonunda neft gəlirlərinin idarə edilməsi, eyni zamanda neft gəlirlərinin artması kontekstində qeyri-neft sektorunun inkişafı ilə bağlı tədbirlərin həyata keçirilməsi və nəticədə biz həmin dövrlərdə xatırlayırsınız, xüsusən 2000-ci ilin ortalarında Azərbaycan iqtisadi artım faizinə görə dünyada lider ölkələrdən idi və əslində dünyada ilk üçlüyə daxil olurdu. Kifayət qədər sürətli iqtisadi artım qeydə alınırdı. Çünki artıq stabillik iqtisadi artım fazası ilə əvəz olunmuşdu və iqtisadi artım fazası növbəti dövrdə artıq təbii ki, islahatların dərinləşməsi və struktur, institusional islahatların aparılması müşahidə olundu. Çünki artıq sürətli iqtisadi artım dövründən sonra dayanıqlı iqtisadi artım, inklüziv iqtisadi artıma formalaşması çox vacibdir. Əslində biz mərhələlərə diqqət edirsək, hər mərhələnin bir-birindən bir əlaqəsi var. Və biz əslində istər milli lider tərəfindən həyata keçirilən siyasət və milli lider rəhbəri ilə reallaşan iqtisadi strategiya, eyni zamanda cənab prezidentin rəhbərliyi ilə həyata keçirilən iqtisadi siyasət və hər bir mərhələnin bir əlaqəsi var, korrelasiyası var. Bu da birbaşa iqtisadiyyatdakı dayanıqlığın qorub saxlanması baxımından çox vacibdir. Və təbii ki, artıq 2010-cu ildən etibarən təbii ki, iqtisadi artım tempi davam etdi və biz 2014-cü ildən etibarən yeni iqtisadi modelin tədbirləri müşahidə etdik. Çünki artıq çağırışlar dəyişdi və Azərbaycan iqtisadiyyatı həm də müasir çağırışlara uyğun olaraq, institusional olaraq islahatların
təsirlərini hiss edir. Məsələn, burada 2015-ci ildən etibarən həm maliyyə siyasətində, iqtisadi strategiyada islahatların dərinləşməsi və yeni proqramların icra edilməsi müşahidə edilməyə başlanıb. Və proses artıq 2022-ci ildən etibarən, məsələn, 2020-ci ilin əvvəllərində və pandemiyadan sonraki dövrümüz, post-pandemiya dövründə yeni iqtisadi strategiyanın tətbiqini müşahidə etdik. Azərbaycan Prezidenti tərəfindən 2030-cu ilədək olan sosial-iqtisadi inkişafla bağlı milli prioritetlər təsdiq olundu və həmin milli prioritetlərə uyğun olaraq 2022-2026-cı illər iqtisadi strategiyası təsdiq olundu. Yəni biz əslində baxsaq, pandemiya dövründə təbii ki, dövlət tərəfindən biznes eləcə də vətəndaşlarımıza dəstək paketləri tətbiq olundu, icra olundu, maliyyələşdirildi. Azərbaycan pandemiya dövründə ümumi daxili məhsulun təxminən 5%-ni bu istiqamətə yönəltdi və əslində regionda ÜDM-dəki payı görən çox yardım göstərən ölkələrdən biri idi. Post-pandemiya dövründə yeni iqtisadi siyasət, yeni strategiya var. Yeni strategiya aydın şəkildə son 19 ildə əldə edilən uğurlar baz olaraq növbəti illər üçün iqtisadi artım tempini müəyyənləşdirəcək və Görkəm, siz xüsusilə qeyd etdiniz. Cənab Prezidentin rəhbəri ilə, təbii biz hərbidə xarici siyasət uğurlar əldə etmişik və əslində Müzəffər Ali Başkomandanımızın rəhbəri ilə torpaqlarımızın şanlı ordumuz tərəfindən işğaldan azad edilməsi həm də artıq yeni bir mərhələdir və bu mərhələdə biz Qarabağ və Şərqi Zəngəzurun həm əvvəlki illərdə 2021 və 2022-ci illərdə başa çatmaq olan bu ildə həm də növbəti illərdə yerindən qurmasını müşahidə edirik. Aydındır, Vüqar müəllim, sizin də diqqətə çatdırdığınız kimi həqiqətən də 19 ildə cənab prezidentin gördüyü işlərin alisi 44 günlük vətən müharibəsində əldə etdiyimiz zəfərimizdir və daha sonra işğaldan azad olunmuş torpaqlarımızda bərpa quruculuq işləridir ki, hər zaman cənab prezident diqqətə çatdırır ki, biz öz iqtisadiyyatımızın gücünə bu işləri həyata keçiririk. Bəs gələcəkdə orada aparılan işlər iqtisadiyyatımıza hansı perspektivlər vəd edəcək? Təbii ki, Anıxan, əslində, yəni qeyd olduğu kimi, son 19 ildə Azərbaycan iqtisadiyyatının inkişaf etməsi, fiskal gəlirlərimizin artması həm də imkan verdi ki, Azərbaycan işğaldan azad olmuş əraziləri öz maliyyə resursları, öz daxili maliyyə vəsaitləri hesabına bərpa edib yenidən qura bilsin. Sadəcə, aydın olsun bir faktı qeyd etmək istərdim ki, 2000, bildiyiniz kimi, 2021-ci ildən itibarən işğaldan azad olmuş ərazilərimizin bərpası ilə bağlı xərc maddəsi dövlət büdcəsindəki sonlar 2021, 2022 və 2023-cü illərdə dövlət büdcəsindən işğaldan azad olmuş ərazilərimizin bərpa yenidən qurması üçün 8 milyard manata yaxın vəsaitin ayrılması artıq həyata keçirdi. Onların böyük bir qismi artıq reallaşdırıb və gələn il 3 milyard manat vəsait bu istiqamətə yönəldiləcək. 2021-2022-ci ildə 5 milyard manata yaxın vəsait bu istiqamətə yönəldi. Əslində bu Azərbaycan iqtisadiyyatının gücünü göstərir. Azərbaycanın maliyyə gücünü və fiskal gəlirlərinin kifayət qədər, xüsusən də fərqli istiqamətlərə, yalnız sosial deyil, həm də infrastruktur, o cümlədən təbii ki, Qarabağ və Şərqi Zəngəzurun qurulması ilə bağlı istiqamətlərə ayrılmasına imkan yaradır. Qarabağ və Şərqi Zəngəzur təbii ki, Azərbaycan üçün iqtisadi baxımdan həm də ona görə vacib bölgəmizdir ki, təbii ki, bu bölgəmizin işğaldan azad olunmuş ərazilərin iki iqtisadi rayonun bərpası bir tərəfdən təbii ki, 30 ilə yaxın məcburi köçkün həyatı sürən vətəndaşlarımızın geri qayıtmasına, öz ata-baba yurtlarına qayıtmasına imkan verəcək. Uzun müddət həsrətində qaldığımız torpaqlara artıq biz qayıdırıq. 2022-ci ildə böyük qayıdışın zəfərdən sonra ilk mərhələsi reallaşdı. Zəngilan rayonunda ağırlı kəndin istifadəyə verilməsi, eyni zamanda Azərbaycanda ilk ağırlı kənd idi və artıq bu böyük qayıdışın başlanıcıdır. Və bu illərdə, o cümlədən 2021-2022, 2021-2022 və növbəti illərdə həyata keçiriləcək siyasət, reallaşacaq proqramlar 2022 və 2026-cı illərdə 40 minə yaxın ailənin təxminən 160 min məcburi köçkünün öz ata-baba yurtlarına qayıtmasına imkan verəcək. Yəni, kifayət qədər görüldüyü kimi biz növbəti illərdə intensiv şəkildə böyük qayıdışı müşahidə edəcəyik. Təbii ki,
məcburi keçilərin daha qısa zamanda öz hətta gözlənilən proqnozlaşdırılan daha tez zamanda öz ata-baba yurtlarına qayıtması anlamına gəlir. O baxımdan Cənab Prezidentin rəhbərliyi həyata keçirən siyasət Qarabağ və Şərqi Zəngəzurun azad edilməsinə gətirib çıxarmaqla yanaşı, həmin ərazilərimizin daha qısa zamanda bərpa yenidən qurulmasına imkan yaradı. Həmin ərazilərimiz təbii ki, Ermənistan işğalı müddətində demiyorlar ki, tamamilə dağıdılıb. Və tamamilə dağıdılmış ərazilərdə yenidən yaşayış məntəqələri inşa edilir, infrastruktur formalaşdırılır, həyat və gülüş yenidən həmin ərazilərimizə qayıdır. Və bu kontekstdən təbii ki, həm də iqtisadi baxımdan Qarabağ və Şərqi Zəngəzur növbəti illərdə Azərbaycan iqtisadiyyatına əsas drayverinə çevriləcək və xüsusən nəzərə alsaq ki, həmin ərazilərimizin bərpası həm aqrar sektorda, həm sənaye, həm xidmətlər sektorunda yeni dəyərin formalaşması və ümumi daxili məhsulda iqtisadi rayon olaraq Qarabağ və Şərqi Zəngəzurun payını artması imkan verir. İlkin qiymətləndirmələrə görə Qarabağ və Şərqi Zəngəzur iqtisadiyyatın bərpa edilməsi, formalaşması Azərbaycan iqtisadiyyatının hələ olaraq təxminən 8%-ə yaxın yeni dəyər yaradacaq, gətirəcək. Bu da təbii ki, kifayət və ciddi bir rəqəmdir. Söhbət 10 milyard manatdan artıq dəyərdən gedir. O bu kontekstdən təbii ki, beynəlxalq maliyyə qurumlarının hesabatlarında da Qarabağ və Şərqi Zəngəzurda görülən işlər 2021 və 2022-ci və növbəti illərdə həyata keçirilən işlərin növbəti mərhələdə Azərbaycan iqtisadiyyatının dayanıqlılığı xüsusi rol olacağı qeyd olunur. Çünki çox qısa zamanda Füzuli hava limanı istifadəyə verildi. Bu il Zəngilan hava limanı istifadəyə verildi. Zəngəzur dəhlizinin Azərbaycan hissəsində işlərin 70%-dən çoxu tamamlanıb. Kommunal xidmətlər, enerji ilə bağlı infrastruktur və şəbəkə formalaşıb. Yollar, xüsusən son 2 ildə Qarabağ və Şərqi Zəngəzurda 600 kilometrdən artıq yollar, avtomobil yolları bərpa edilib və ya yenidən salınıb. Təbii ki, bütün bunlar məhz 19 ildə Elizabetə qeyd etdiyimiz kimi milli liderin hakimiyyəti dövründə formalaşmış iqtisadi siyasət nəticəsində əldə edilən imkanların nəticəsidir. Çünki bu imkanlar olmasaydı, təbii ki, biz eyni zamanda hətta hərbi baxımdan, təbii ki, hərbi Azərbaycan ordusunda iqtisadi siyasətin də xüsusən ordunun güclənməsinin iqtisadi siyasətinin xüsusi rolu var. Çünki ordunun maddi texniki bazasının güclənməsi, Cənab Prezidentin göstəriş və tapşırıqları ilə bu istiqamətdə hər il daha çox vəsaitin ayrılması, hərbiçilərimizin sosial təminatı, mənzil təminatının xüsusi diqqətdə saxlanması bu təbii ki, Azərbaycan ordusunun güclənməsinə təsir göstərən faktorlardan hesab olunur. O baxım, məsələn, Azərbaycan ordusunun güclənməsi kompleks tədbirlər nəticəsində mümkün olur. Təbii ki, burada xüsusilə Müzəffər Ali Başkomandanımızın rəhbəri ilə məhz qeyd etdiyimiz kimi kompleks proqramlara və tədbirlər həyata keçirilməsini xüsusilə qeyd etməliyik. Bütün bunlar təbii ki, Azərbaycan torpaqlarının işğaldan azad olunmasına və artıq onların yerindən qurma bərpa mərhələsinə qədəm qoymasına gətirib çıxardır. Ona görə təbii ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin rəhbəri ilə keçirilən, həyata keçirilən siyasət növbəti dövrlər üçün, Azərbaycan iqtisadiyyatı üçün yeni uğurlar, yeni artımlar vəd edib, yeni sosial paketlər vəd edib və bütün bunlar təbii ki, imkan verəcək ki, biz xüsusən birinci strategiyanın birinci mərhələsində, yəni 2026-cı ilə dək olan mərhələ və ikinci mərhələdə işğaldan azad olmuş ərazilərimizdə kifayət qədər və kütləvi yaşayışın bərpa olunması və yenə də qeyd etmək istərdim ki, həyatın, gülüşün daha qısa zamanda həmin torpaqlara qayıtmasını müşahidə edəcəyik. İnşallah. Təşəkkür edirik Vüqar müəllim. Ətraflı müzakirələrə görə dəyərli fikirləriniz üçün çox sağ ol deyirik sizə. Sağ olun. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir müsahibəmizin sonuna gəldik. Xatırladaq ki, müsahibimiz deputat Vüqar Bayramov idi. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.